Ermənistan qüya Azərbaycanın əsir götürdüyünü iddia etdiyi hərbiçisini tapıb. Bu barədə Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, martın 21-də avtomobillə ərzaq aparan zaman etkin düşən Ermənistan silahlı qüvvələrinin hərbiçisi martın 22-sində keçirilən axtarış-xilas etmə əməliyyatları nəticəsində tapılıb. Bununla da Ermənistan Müdafiə Nazirliyi növbəti dəfə öz yaydığı məlumatı təsdiq edib. Xatırladaq ki, martın 21-də Ermənı hərbiçin in itkin düşməsi ilə bağlı xəbər yayılmışdı. Ermənistan Müdafiə Nazirliyi iddia edirdi ki, guya onu Azərbaycan hərbiçiləri əsir götürüb. Azərbaycan Müdafiə Nazirliyi bununla bağlı yayıdığı məlumatda isə bildirmişdi ki, Ermənistan silahlı qüvvələrinin hərbi qulluqçusunun nəqliyyat vasitəsi ilə guya azaraq ordumuzun mövqelərinə yaxınlaşması və bölmələrimiz tərəfindən əsir götürülməsi barədə Ermənistan Müdafiə Nazirliyinin yaydığı məlumat yalandır.